Mən Pərviz İmranoğlu, Azərbaycan Televiziyasının Ağdam, Ağcabədi, eləcə də Füzuli rayonları üzrə fəaliyyət göstərirəm. Elə müharibə başlayan dövrdən də 27 sentyabr tarixindən də elə əks yüzün başlayan dövrdən həmin istiqamətdə öz şərəfli fəaliyyətimi davam etdirdim. Həmin vaxtdan Ağdamın kəndləri, Ağcabədinin kəndləri, eləcə də Füzuli rayon kəndləri düşmən tərəfindən ağır artilleriyaya məruz qalırdı. Onlar mülki əhalini daha çox hədəf seçirdilər. Mülki əhali ziyan çəkirdi, onların evləri dağıdılırdı, yandırılırdı, onların mal qarası tələf olurdu, özləri xəsarət alırdı. Biz bunların hamısının şahidi olduq bu müddətdə və çalışdıq ki, Ermənistan Silahlı Qüvvələrinin Azərbaycanın mülki əhalisinə qarşı törətdiyi vəhşilikləri biz yerli ictimaiyyətlə yanaşı dünya ictimaiyyətinə də çatdıraq. Elə sonuncu gün Ağcabədi rayonunun Yuxarı Qiyamətli kəndi ərazisində biz yolu keçərkən kəndin ərazisinə girirdik. Elə orada 2-3 saniyənin söhbəti oldu ki, və həmin yolun içini vurdular. Ağır artilleriya mərmisi idi. Yəni burada biraz şanslıq da deyək, bəxt deyək. Yəni 2-3 saniyə əvvəl düşsəydi və yaxud biz tez keçsəydik üzərimizə düşə bilərdi və biz də xəsarət ala bilərdik. Yəni bizim qorunmağımızda bizim geyimimiz də önəmli rol oynadı. Eləcə də biz branjlet və kaska ilə təmin olunmuşuq. Onların da çox böyük önəm oldu ki, biz qəlpə yaralarından, qəlpələrdən qoruna bildik və digər təhlükəsizliyimizi çalışdıq ki, qoruyaq. Yenə deyirəm, yəni düşmən tərəfi baxmırdı ki, yəni orada olan kimlərdir, mülki əhalidir, hərbiçidir. Yəni onlar bizim döyüşçülərlə müharibə aparmaqdan əlavə daha çox mülki əhali ilə müharibə aparırdılar. Çünki biz bunun şahidi olurduq və görürdük ki, onlar tərəfindən atılmış mərmi düz evlərin üzərinə, insanların sıx toplaşdığı yerlərə, oralara atılırdı. Yəni bu təsadüf olsaydı bir dəfə, iki dəfə olardı. Elə təkcə onu qeyd edim ki, yüzlərlə ev, elə mən işlədiyim fəaliyyət göstərim ərazi, yüzlərlə ev dağıldı, yüzə qədər ev, hətta yüzdən çox ev zərər gördü. Yəni bunlar hamısı Ermənistan Silahlı Qüvvələrinin sırf mülki əhali ilə mübarizə apardığını, müharibə apardığını bir daha göstərdi. Bunu şahidi olmaq o qədər də asan deyil. Çünki insan həyatıdır, insan faktorudur burada rol oynayır. Biz həmin vaxtı həm onlara kömək göstərmək, həm onların əlindən tutmaq, rəhimli eləmək, onunla da yanaşı biz öz peşə fəaliyyətimizə davam elətdirmək paralel olaraq qarşımızda dururdu. Ona görə çalışdıq ki, bütün onları dünya ictimaiyyətinə göstərək. Və əsas da biz burada informasiya təhlükəsizliyini nəzərə alırıq belə yerlərdə və bu müharibədə də çalışdıq ki, informasiya təhlükəsizliyinə qoruyaq, operativliklə yanaşı, dəqiqliklə yanaşı, həm də vacib olan informasiya təhlükəsizliyidir ki, bu da çox vacib bir amildir. Ona görə ki, bizim göstərdiyimiz bir kadr, bizim dediyimiz bir söz bizim ordumuz üçün çox böyük, belə deyək, faciəyə səbəb ola bilərdi. Çünki biz paralel olaraq da o tələsik bir vaxtda, operativ bir vaxtda biz çalışdıq ki, o informasiya təhlükəsində gözləyək və diqqət eləyək, bu şeylərə diqqət eləyək. Yəni, o müharibə şəraiti əvvəlki biz fəaliyyət göstərdiyimiz jurnalistikadan tamam fərqlidir. Biz bunu burada həm təcrübə qazandıq, həm də bir daha şahid olduq ki, burada tamam fərqli istiqamətdə işləmək lazımdır və daha çox dəqiqlik və diqqət göstəriləsi məqamlar var. Mülki əhali arasında əhval-ruhiyyə o qədər yüksək idi ki, biz hər hansı bir həyətə gəlirdik, dərhal yanğın olan vaxtı, dağıntı olan vaxtı, ölüm olan vaxtı sual verməyə düzdür. Həmin vaxtı çəkinirdik bir tərəfdən ki, bunun yaxını qətlə yetirildi. Elə həmin vaxtı ona sual versək, bizə nə cavab verər? Amma inanırsınız ki, hər kəs deyirdi ki, bizim bütün nəyimiz varsa, bütün varımız, dövlətimiz, evimiz, eşimiz hamısı orduya qurban olsun. Bütün hamısı, dağılan bütün evlər əskərimizin bir saçına qurban olsun. Siz təsəvvür edirsiniz ki, bu necə bir birlikdir. Azərbaycan xalqı bu müharibədə çox gözəl bir birlik nümayiş etdirdi. Hər kəs öz sahəsində, jurnalisti jurnalist kimi, həkimi həkim kimi, silahlı vətəndaşı vətəndaş kimi, hər kəs çox böyük bir birlik göstərdi və bu birliyin nəticəsində də ki, əlbəttə biz qələbə qazandıq.